Şəkinin Nakam küçəsindəki evlərdən birində dəhşətli partlayış baş verib. Partlayış nəticəsində ümumi sayısı 160 kvadrat metr olan 2 mərtəbəli 8 otaqlı evin 1-ci mərtəbəsində bir otağın tavanı 0,5 kvadrat metr sahədə dağılıb. Hadisə zamanı sakinlərdən biri 1983-cü il təvəllüdlü Məmmədov İlham Yusif Kərimoğlu aldığı bədən xəsarətlərindən hadisə yerindəcə dünyasını dəyişib. Digəri 1984-cü il təvəllüdlü Məmmədov Elman Yusif Kərimoğlu isə ağır bədən xəsarətlər alıb. Xəsarət alan şəxs dərhal hadisə yerinə çağırılmış təcili və təxirə salınmaz tibbi yardım xidməti ilə Şəki şəhər Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə aparılmış cərrahi müayinələr zamanı xəsarət alan şəxsin sağ ayağı topuqdan amputasiya olunub. Aparılan müayinənin nəticəsində ilkin diaqnoz olaraq xəstə kəllə beyin travması, beyin sirkələnməsi, sağ aşağı tərəfin pəncəsinin aşağı tabanına səviyyəsində amputasiyon güdülü, sol budun iç səthinin əzilmiş, didilmiş yarası diaqnozu ilə xəstə daxil olmuş, xəstə kəskin qanaxma, travmatik və hemoragik şok qeyd edilirdi. Və ilkin müayinənin nəticəsində xəstə təcili olaraq cərrahi stola götürüldü. Xəstə tibbi yardım göstəriləndən sonra reanimasiya şöbəsinə yerləşdirilmişdi. Hal-hazırda vəziyyəti orta ağır qiymətləndirilir. Hadisə yerinə Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov da gəlib. Partlayış yerinə baxış keçirən Şəki şəhər polis şöbəsinin rəisi Eldar İlyasov hadisənin hansı səbəbdən baş verdiyinin araşdırıldığını bildirib. Partlayışdır. Araşdırılır indi prokurorluğun müstəntiqi var. İçəridə baxış keçirdilər. Ölüb bir nəfər ölüb, iki qardaşdır, biri ağır yaralıdır. İlkin versiyası odur ki, kənardan müdaxilə yoxdur. Nə olubsa içəridə baş verib. İstintak tədbirləri aparıldığından kütləvi informasiya nümayəndələrinə hadisə baş vermiş evdə çəkiliş aparılmağa icazə verilməyib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyi yanğından mühafizə xidmətinin maşınları gəlsə də, onların işinə ehtiyac qalmayıb. Belə ki, hadisə zamanı yanğın baş verməyib. Partlayış nəticəsində qonşu evlərə ziyan dəymədiyi də bildirilir. Bununla belə partlayışın səsini qonşu məhəllələrdən eşitmək mümkün olub. Daxil İşlər Nazirliyi də Şəkidə baş verən partlayışla bağlı məlumat yayıb. Nazirliyin saytına istinadən verilən məlumata görə, fevralın 27-sində saat 00:20 raddələrində Şəki şəhərində yaşayan İlham Məmmədova məxsus evdə partlayış baş verib. Nəticədə evin qapı, pəncərə və döşəməsi dağılıb. Hadisə zamanı İlham Məmmədov ölüb, qardaşı Elman isə xəstəxanaya yerləşdirilib. İlkin məlumatlara əsasən hadisənin qaz balonu ilə ehtiyatsız davranılmasından baş verdiyi ehtimal olunur. Faktla bağlı Şəki şəhər prokurorluğunda araşdırmalar aparılır. Aygün Ağakişiyeva, İlqar Yaşaroğlu, Fərid Rafiqoğlu, Kanal S xəbər.